Qoç. Bugün əsasən səhhətinizi qorumağa çalışın. İlk növbədə qlobal işlərin həllini, eləcə də səfərlə bağlı bütün planlarınızı təxirə salmağınız məsləhətdir. Cari sövdələşmələr səmərə verə bilər, peşəkar fəaliyyət üçün işgüzar yazışma və danışıqların böyük əhəmiyyəti var, informasiya mübadiləsini unutmayın. Səfər, danışıqlar, sənədlərlə iş üçün günün ilk yarısı əlverişlidir. Razılaşmayanlara səbir və güc göstərməyiniz çox vacibdir. Hətta sizin nəzarətinizdən kənar vəziyyətlərdə belə hər şeyi tez mənimsəmə qabiliyyətiniz ətrafınızdakılar üçün fərq yaradır və siz bunun fərqindəsiniz. İllüziyalar qurmayın, hadisələrə real baxmağa çalışın. Bugün sizə yalan gözləntilərdən və boş ümidlərdən qaçmağa, vaxtında düzgün qərarlar qəbul etməyə və tez bir zamanda özünüzü yeni vəziyyətə yönəltməyə imkan verəcək. Peşəkar uğura can atanlar cəld hərəkət etməlidir. Mühüm qələbə qazanmaq şansınız olacaq, onu əldən verməməyə çalışın. Maliyyə məsələlərində ehtiyatlı olmağa dəyər, gün böyük alış-veriş etmək və ya düşünmədən sövdələşmələr bağlamaq üçün qətiyyən uyğun deyil. Amma şəxsi münasibətlər baxımından bu çox əlverişli olacaq. Romantik sürprizlər mümkündür. Günün gözlədiyiniz kimi keçməyəcək. Planlarınıza təsir edəcək gözlənilməz hadisələr və ya xəbərlər ala bilərsiniz. Biznes sferasında dəyişikliklər istisna edilmir. Bir çox qoçlar tamamilə yeni işlər götürsələr də, bu məsələlərdə uğurlar əldə etmək asan olmayacaq. Mübariz olun, geri çəkilməyin, gün qeyri-adi görüşlərlə sevindirəcək. Haqqında əvvəllər çox yaxşı şeylər eşitdiyiniz insanlarla tanış olmaq fürsəti yaranacaq. Bir çox insanlar sizin kimi düşünməyə bilər, bugün dostluğun və ya romantik hekayənin başlanğıcı ola bilər. Uğurlu alış-veriş etmək şansı olacaq, günün ikinci yarısında işlərin və ya tapşırıqların bir hissəsinin həvalə oluna biləcəyi etibarlı adamı tapın. Bugün ulduzlar sizə hər şeydə yardım edəcəklər. Gününüzü nəyə həsr etsəniz, sizi uğur müşayiət edəcək. Sizin üçün çoxdan maraq kəsb edən adamla görüş təyin etmək olar, pul gəliri, dəyərli hədiyyətlər mümkündür. Uğurlu bazarlıq da istisna deyil. Yeni və adət etmədiyiniz nə iləsə məşğul olmaqdan qorxmayın, yeni təəssüratlar, yəqin ki, xoşa gələn olacaq, yaxınlarınız qəfil qərar, əməllə sizi heyrətləndirə bilərlər. Baş verənləri dərhal dəyərləndirmək asan deyil. Olaylarda müsbət yönlər də var, mənfi emosiyaların təsiri altına düşməyin. Buğa. Böyük dəyişikliklər astanasındasınız. Qətiyyən tərəddüd etməyin. Nə qədər cəsarətli olsanız, işləriniz də bir o qədər uğurlu olacaq. Nahara qədər yeni təkliflərdən imtina etməyin, yaxın ətrafınızdakı insanlarla dil tapmağa çalışın. Sağlam məntiq yardımçınız olsun. Bu minvalla bir sıra problemləri həll edə bilərsiniz. Məqsədə çatmaq üçün trivial olmayan yollardan istifadə edin. Göründüyü kimi qeyri-mümkün düşüncələrin o qədər də vacib olmadığını görmək sizi başqa bir suala sövq edəcək. Ailə bağlarının və fərdlərin vacib olduğunu hiss edəcəksiniz. Bu mövzuda özünüzü daha rahat ifadə edə biləcəksiniz. İntuisiyanız sizə vacib işlərlə məşğul olmağın vaxtı olduğunu söyləyəcək və yanılmayacaq. Bir növ iddialı bir planı həyata keçirməyə başlamaq üçün doğru gündür. Tezliklə ilk uğurları əldə edəcəksiniz. Əgər müttəfiqlərə ehtiyac varsa, onları tapmaq çətin olmayacaq. Maraqlı iş təklifləri ola bilər. Ailədə xoş hadisələr mümkündür. Yaxınlarınızla münasibətlər ahəngdar şəkildə inkişaf edəcək, ünsiyyətdən böyük həzz alacaqsınız. Mənzərə dəyişikliyi sizə fayda verəcək. Gün çox gözəl başlayacaq. Səhər həm xoş hadisələr, həm də ruhlandırıcı xəbərlər gətirəcək. Dərhal işə başlamaq istəyəcək və bunda mütləq uğur qazanacaqsan. Yolda çətinliklər yaransa belə, planlarınızdan əl çəkməyəcək, geri çəkilməyəcəksiniz. Bir çox buğa insanı əvvəllər uğursuz olduqları yerdə uğur qazanacaqlar. Günün ikinci yarısında intuisiyanıza xüsusilə diqqətlə qulaq asmalısınız. İntuisiya sizə məqsədinizə tez çatmağınıza kömək edəcək, bu həm biznes sahəsinə, həm də şəxsi münasibətlərə aiddir. Fərqli insanlara tez bir yanaşma tapır, hər kəsi məmnun edə bilərsiniz, çox əlverişli gündür. Ondan ciddi, vacib və faydalı iş üçün istifadə etmək yaxşı olardı. Dostlarınızdan alacağınız maraqlı informasiya sizi maraqlı fikirlərə sövq edə bilər.
Dünyanın o başına veya yaxınlıqdakı parka getməyinizdən asılı olmayaraq, bugün planlaşdırılan səfərlər yaxşı keçəcək, yaradıcılıq potensialı yüksəkdir. Onun layiqincə tətbiqini tapmaq lazımdır. Özünüzü ənənəvi işlər, adi məsələlərin həlli ilə məhdudlaşdırmayın, yeni üfüqlər açın, yaxınlarınızla təmaslarda soyuqluq, laqeydlik, hadisələrə başdan soğudu yanaşma olmamalıdır. Sevdiyiniz insanı sevindirməyə çalışın. Əkizlər. Yeni işgüzar əlaqələrə start vermək üçün göy qübbəsi tərəfinizdə duracaq. Odur ki, bütün səylərinizi birləşdirməlisiniz. Köç və eva mənzillə bağlı məsələlərin həlli üçün əlverişli zaman deyil. Dövlət qurumlarına, hakimiyyət strukturlarına müraciəti ertələyin. Maksimal dərəcədə diqqətli olun. Birgə layihənin həyata keçirilməsində maraqlarınızı ani hisslərə qurban verməyin. Bir qədər gözləmək lazımdır. Yeni başlanğıclar, cəsur eksperimentlər və yaradıcıq axtarışlar üçün əlverişli vaxt bir qədər sonra başlayacaq. Hələlik isə diqqətinizi darıxdırıcı, bununla belə diqqət tələb edən cari işlərə yönəldin. İstənilən sənədin rəsmiləşdirilməsində, hesabatların hazırlanmasında səliqə lazımdır. İstənilən ehtiyatsızlıq pis hadisələrə yol aça bilər. Yüksək həyat enerjisinə sahib olmaq motivasiyanızı artırır. Atanızın və ya ailənizin böyüklərinin tövsiyələrinə qarşı çıxsanız da, öz ideyalarınızı həyata keçirməkdə israrlı olacaqsınız. Siz enerjili və həyat həvəsi ilə dolusunuz. Gün olduqca gərgin keçəcək və şübhəsiz ki, çoxlu narahatlıqlar gətirəcək. Bununla belə, heç bir şübhə yoxdur ki, hər işin öhdəsindən gələ bilərsiniz. Şübhəsiz ki, əvvəllər kömək etdiyiniz insanlar kömək edəcəklər. Əvvəllər gərgin olan işgüzar münasibətlər daha rahat olacaq. Görəcəksiniz ki, həmkarlar və rəhbərliklə ortaq dil tapmaq indi çox asandır. Qeyri-adi görüşlər, heyrətamiz təsadüflər mümkündür. Köhnə əlaqələri bərpa etmək və ya mübahisə etdiyiniz insanlarla barışmaq şansı olacaq. Əvvəllər sizi narahat edən mübahisələr və fikir ayrılıqları keçmişdə qalacaq. Günün birinci yarısı vacib məsələlər üçün münasib deyil. Onlarla ən yaxşı şəkildə necə davranacağınızı dərhal başa düşmədiyiniz üçün bəzi səhv qərarlar verə bilərsiniz. Mübahisələr həmişəkindən daha tez-tez yaranacaq. Hətta etibarlı müttəfiqlərlə belə ümumi dil tapmaq həmişə asan olmur. Tezliklə vəziyyət sürətlə yaxşıya doğru dəyişəcək, günün ikinci yarısında bir çox cəhdləriniz uğurlu olacaq. Yeni bir iş götürmək üçün əla vaxtdır. Şəxsi münasibətlərdə təşəbbüskar ola bilərsiniz. Fikirlərinizin çoxu yaxınlarınızı sevindirəcək, yaxınlarınızla dil tapmaq asan olmayacaq, onların suskun narazılığını, sizin plan və ideyalarınızla razılaşmamalarını hiss edəcəksiniz. İndi əsas məsələ incikliklərdən yayınmaqdır. Bütün mübahisəli məsələləri sonra həll etmək mümkün olacaq, dəyər verdiyiniz insanlarla münasibətləri aktivləşdirin. Əhvalınız normal olmasa da, ciddi və diqqəli davranın. Belə də ailə üzvlərinin nigaranlığı da aradan qalxar. Xərçəng. Enerjinizin artdığı bir vaxtda özünüzü ələ almağa çalışın. Fikirlərinizi başa düşən adamlar arayın. Nahar ərəfəsində şəxsi büdcənizi artım gözləsə də, səhhətinizi də qorumalısınız, işlərə ciddi yanaşın. Emosiyalarınıza nəzarət edin. İşdə rəhbərlik və həmkarlarla təmaslarda diqqətli olun. Yaxın ətrafınızdakı insanlar qarşısında sərt tələblər qoymayın. İradların sayını artırmağa dəyməz. Əgər peşə sahəsində uğura nail olmaq istəyirsinizsə, daha çox inad və qətiyyət nümayiş etdirin. Bu keyfiyyətlər olmadan lazım olan uğuru əldə etmək olmaz. Ciddi rəqabətdə iştirak etməli olacaqsınız. Bu mübarizədə yalnız hiləgərlik sayəsində qalib gəlməyin mümkünlüyü istisna deyil. Sizin qisasçı tərəfiniz ortaya çıxa bilər. Keçmişdə edilən yanlış davranış sizin içinizdə qəzəb yarada bilər. İntiqam hissi ilə qarşı tərəfə istehzalı bir şəkildə dərs vermək istəyə bilərsiniz. Düşünməli çox işiniz var, bugün qazanılan təcrübə sizə çox şeyi yeni prizmadan görməyə, özünüzü və başqalarını daha yaxşı anlamağa imkan verəcək. Həm işgüzar, həm də şəxsi münasibətlər dəyişə bilər. Anlaşmazlıqlar və mübahisələr üçün daha az səbəb olacaq və ünsiyyət daha çox müsbət emosiyalar gətirəcək. Gün planlar qurmaq və düşünmək, prioritetləri təyin etmək ilk olaraq nə edəcəyinizə qərar vermək üçün münasibdir. Xırda şeylərdən narahat olmayacaqsınız və vaxt itirməyəcəksiniz.
Diqqəti vacib olan işə yönəltmək, lazımsız narahatlıqlardan qurtulmaq faydalı olacaq. O halda məqsədinizə tez çatacaqsınız. Günün birinci yarısında ixtişaşların qarşısını almaq mümkün olmayacaq. Kiçik uğursuzluqları belə ürəkdən qəbul edir və bir çox şeyə həddindən artıq reaksiya verirsiniz. Yaxınlıqda sizi dəstəkləyəcək və müsbət düşüncə tərzinə girməyə kömək edəcək insanlar olacaq. Xoş sürprizlər və ruhlandırıcı xəbərlər alacaqsınız, günün ikinci yarısı parlaq, maraqlı və məhsuldar olacaq. Yeni işləri həvəslə qəbul edir və tez bir zamanda uğur qazanırsınız. Ailədə xoş hadisələr gözlənilir. Yaxınlarınızı sevindirməyin yolunu tapacaqsınız, onlar da sizə eyni şəkildə cavab verəcəklər, əlverişsiz maliyyə mənzərəsi ilə qarşılaşacaqsınız. Bugün gözlədiyinizdən daha çox pul xərcləməli olacaqsınız. Sevdiyiniz insan sizdən diqqət və dəstək gözləyir, amma ümid etdiyiniz anlayışı göstərmir. İncikliklərdən yayınmağınız mümkündür. Amma münasibətlər kifayət qədər gərgin olacaq, axşam saatlarına yaxın sevdiyiniz insanla gəzintiyə çıxın. Kitab ala bilərsiniz. Səhhətinizə fikir verin. Şir. Təxminən saat 15-dən sonra əsəblərinizi cilovlamağa çalışın. Boş dayanmaq olmaz. Mühüm adamlara baş çəkin ki, ulduzlar sizə sevinç bəxş etsin. Bugün maddi gəlir də gözlənilir, bacarıq və təcrübənizi artırmaq üçün yaxşı zamandır. Təhsil alırsınızsa, biliklərin yeni sahəsinə maraq oyana bilər. Nüfuzunuzu artırın. Statusunuzda dəyişikliklər olacaq. Yaxın ətrafınızdakı yeni simalardan birinə səlahiyyət və məsuliyyətlərinizin bir hissəsini həvalə edə bilərsiniz. Sizi çox çətin gün gözləyir. Yalnız öz gücünüzə arxalanmalısınız. Şəxsi münasibətlər ahəngdar şəkildə inkişaf edəcək. Yaxınlarınız sizi mütləq sevindirəcək, lazım gələrsə sizə dəstək olacaqlar. Düzdür, köməkçiləriniz var, amma daim onlara təkan vermək, nəzarət etmək lazım gəlir. Ona görə də kifayət qədər tez bir zamanda bu nəticəyə gələcəksiniz ki, ən asanı və tezi hər şeyi özünüzün etməyinizdir. Səfərlərdə ehtiyatlı olun. Səfərlər gözlədiyiniz kimi keçməsə təəccüblənməyin. Sərvətinizi artıracaq köklü və radikal istəklərinizi həyata keçirmək istəyirsiniz. İstəklərinizə çatmaq üçün çox qərarlısınız. Partnyorunuza daha çox vaxt ayırmalı və onun sizdən gözləntilərinə diqqətli olmalısınız. Günün başlanğıcı kiçik insidentlər, bəzi uğursuz anlaşılmazlıqlar olmadan keçməyəcək. Əvvəllər asan yola gedən insanlar qəribə və bəzən də ağılsız davrana bilərlər və bu sizi narahat edəcək. Bununla belə, müsbət tendensiyaların təsiri sürətlə artacaq. Gün ortadan sonra özünüzü daha sakit və inamlı hiss edəcəksiniz. Günün ikinci yarısı xoşunuza gələcək. Yeni bir iş götürmək və əvvəl başlanmış işləri tamamlamaq üçün uyğundur. Yaxınlarınıza diqqət yetirin, bugün sizin diqqətiniz onlar üçün xüsusilə vacib olacaq. Uğurlu gündür. Çox işləri uğurlu şəkildə həyata keçirirsiniz, işlərinizdə tez-tez uğur qazanırsınız. Qərarlısınız, maniyələrdən geri çəkilməyin, şəraitin necə inkişaf etməsindən asılı olmayaraq planlarınızdan əl çəkməyin. Çoxdankı rəqiblərə qalib gəlmək və pis niyyətliləri təqsilah etmək şansı olacaq, gözlənilməz mənbələrdən nağd pul daxil olmaları ola bilər. Maliyyə və ya əmlakla bağlı bir çox qərarlar uğurlu olacaq. Günün ikinci yarısı həm sizin, həm də yaxınlarınız üçün vacib olan xoş xəbərlər gətirir. Ağrılar hiss etsəniz, yalnız sınanmış, anladığınız dərman preparatlarından istifadə edin. Yeni pəhrizə başlamaq, gün rejimini dəyişmək üçün münasib zaman deyil. Qız, mənfi enerjili ay bürcünüzdə qərar tutduğu üçün əbəs yerə risk etməyin. Çalışın ki, ünsiyyətdə olduğunuz insanlarla münasibətləri qoruyasınız. İşgüzarlığınızı artırın, işləri nizama salın. Yaşam arealında təxirə salınmaz tədbirlərə ehtiyac var, adi günlərdən fərqli olaraq detallara və xırdalıqlara xüsusi fikir verin. Yaxın ətrafınızdakı insanların məsləhətinizə ehtiyacı var, çətin problemlərin həllində irəliləyişlər ola bilər. Sizi məşğul edəcək və pul xərcləməyinizə səbəb olacaq o qədər çox şey tapırsınız ki, bu müddət ərzində sizi izləmək çətin olacaq. Bugün siz fərqli düşünür və hərəkət edirsiniz, lakin vəziyyətə nəzarət edirsiniz. Gün vacib söhbətlər üçün münasibdir, həm işgüzar, həm də şəxsi məsələləri müzakirə edə bilərsiniz. Siz diqqətlə dinləniləcək və düzgün başa düşüləcəksiniz.
Günün ilk yarısında işte gecikmeler, uğursuz təsadüflər, bezdirici səhvlər mümkündür. Xırda detallara qarşı xüsusilə diqqətli olmağa çalışın, xüsusən də tamamilə yeni bir iş görürsünüzsə. Əvvəlcə əhəmiyyətsiz görünən təfərrüatlar sonradan böyük fərq yarada bilər. Çox maraqlı şeylər öyrənəcəksiniz, faydalı məsləhətlər alacaqsınız. Əvvəllər gərgin olan münasibətlər daha da asan olacaq. Özünüzü daha inanlı və sakit hiss edəcəksiniz. Orijinallığı və yeniliyi ilə valeh edən qeyri-adi fikirlər ortaya çıxacaq. Bununla belə onların həyata keçirilməsinə davam etməzdən əvvəl planı tənqidi şəkildə qiymətləndirin. Planlarınızın zəif tərəflərini zamanla fərq edəcəksiniz. Bu, məyusluqdan və boş ümidlərdən qaçmağa kömək edəcək. Böyük məhsuldar gündür. Siz qətiyyətli və israrlısınız və bir çox şeydə uğur qazana bilərsiniz. Heç kim sizə kömək etməsə belə, mürəkkəb problemlərin həllinin öhdəsindən yaxşı gəlirsiniz. İşlə bağlı yaxşı xəbərlər alacaqsınız, bəzi qızlar gələcək üçün peşəkar planlar barədə qərar verə biləcək, gün mühüm görüşlər üçün münasibdir. Hamı ilə yaxşı yola gedirsiniz. Əvvəllər başa düşmədiyiniz insanlarla belə ümumi dil tapırsınız. Münaqişədə olduğunuz şəxslərlə barışmaq, bəzi köhnə əlaqələri bərpa etmək şansı yaranacaq, ünsiyyətdə səmimi, adekvat olsanız, gərəkli anda gərəkli sözləri deməyi bacarsanız, irəliləyiş qaçılmazdır. Təhsillə məşğul olmaq olar. Sizi nəyin cəlb etməsinin fərqi yoxdur dəqiq elmlər, xarici dillər və ya musiqi savadı. Rəğbət asanlıqla yaranacaq. Çoxları təəccüblə hiss edəcəklər ki, əvvəllər ümumiyyətlə bəyənmədikləri adamlara doğru meyl edirlər. Yeni münasibətlər zəngin və parlaq olacaq, amma davamlılığı gözlənilmir, kainatın mərkəzi olduğunuzu düşünməyin. Sadə, təvazökar olun. Ailə üzvlərinin dediklərinə qulaq asın. Tərəzi. Səhər saatlarından başlayaraq qarşılıqlı münasibətlər zəminində həmçinin işgüzar sövdələşmələrdə vəziyyət bir qədər gərgin olacaq. Odur ki, neytrallıq göstərin, ətrafınızdakı bəzi insanların ikili həyatı sizi çılğına döndərməsin. Maskaların yırtılmasına hələ çox var, sonucda məxfi məlumatı əldə edə bilərsiniz. Bu, baş verməsə belə, zahirdə görünənlə müqayisədə batındakı məhz sizi daha çox narahat etməlidir. Uğursuzluqlar vaxtı gəldi. Bu işləriniz gətirməyəcək. Bürcün nümayəndələri çətin vəziyyətlərə düşəcək, aşılmaz çətinliklərlə qarşılaşacaqlar. Özü də köməyə heç kim tələsməyək. Nədənsə hamıya elə gəlir ki, siz problemlərin öhdəsindən tək başına gəlməyə üstünlük verirsiniz. İndiyə qədər şəxsiyyətinizi vurğulayacaq şeyləri sınamadığınız üçün intuitiv olaraq cəsarətli qərarlar qəbul etməyin vaxtı gəldiyini hiss edəcəksiniz. Bugün etməli olduğunuz işləri tez bir zamanda bitirməlisiniz. Nəticə əldə etməyə və qərar verməyə tələsməyin. Günün əvvəlində vəziyyəti düzgün qiymətləndirmək, hadisələrin niyə belə inkişaf etdiyini başa düşmək çətin ola bilər. Yeni tanışlarla diqqətli olun, onlar sizi yoldan çıxarmağa çalışa bilərlər. Sonradan vəziyyət tədricən yaxşılaşacaq. Günorta saatları yaxşı xəbərlər gətirəcək. Bu zaman darıxdığınız insanlarla görüşlər, bəzi şanslı təsadüflər və xoş sürprizlər ola bilər. Ulduzlar xüsusilə sevən tərəzilər üçün əlverişli olacaq. Günün ilk yarısı kifayət qədər yorucu və əngəllə dolu ola bilər. Sizin çox işiniz var, çox vaxt başqalarının səhvlərini düzəltməli və başqalarının başladığı işi tamamlamalı olacaqsınız. Ətrafınızdakılar narahat olsalar da, siz təmkinli davranaraq mühüm qərarları tələsik verməməyə çalışırsınız. Günün ikinci yarısı xoş xəbərlər gətirəcək. Bəzi planlarınızı dəyişməli olacaq və bundan yalnız xoşbəxt olacaqsınız. Dostlar gözəl ideyaları bölüşəcək, maraqlı təkliflər edəcəklər. Bugün tərəziləri romantik sürprizlər gözləyir, nə işdə, nə də evdə dərindən nəfəs almaq mümkün olacaq. Yaxınlarınız sizə bütün sualların cavabını bilən adam kimi baxırlar. Heç kim sizə şübhələnmək, tərəddüd etmək hüququ vermir. Başqalarının məsuliyyətini öz üzərinizə götürməli olacaqsınız, dərs demək fikrinə düşməyin, səs-küylü məclisə insanların çox olduğu yerə yollanmayın. Axşam saatlarını yaxınlarınız və sevdiyiniz insanlarla birlikdə keçirin. Əqrəb. Ulduzların düzümü maraqlı bir təqvim yaşayacağınızdan xəbər verir. Üzləşdiyiniz adamların əksəriyyəti öz zarafatları ilə ovqatınızı yüksəldəcək.
Sövdələşmələr üçün də səmərəli vaxtdır. Yaşam təcrübənizə güvənərək avanturalara qatılmayın. Velosiped ixtira etməyə dəyməz. Daha təcrübəli insanın məsləhətinə və ya başlamaq istədiyiniz işə bələd şəxsin dediklərinə qulaq asın. Belədə problemi daha asan və tez həll edə bilərsiniz. Özünüzə güvənirsiniz və başladığınız işdə qətiyyətli addımlar atırsınız. Paylaşma xarakteriniz sayəsində ətrafınızdakı insanlar ideyalarınızdan faydalana bilər. Siz vədlərinizi yerinə yetirəcəksiniz. Bir çox vacib məsələlər üçün əlverişli gündür. Əgər köməyə ehtiyacınız varsa, kömək istəməkdən çəkinməyin. Sizə kömək edən tapılacaq. Birgə hərəkətlər barədə razılaşmaq mümkün olacaq. Son zamanlar gərgin olan münasibətlər nəzərə çarpacaq dərəcədə yaxşılığa doğru dəyişə bilər. Rəqibləriniz nəhayət ki, sizinlə əməkdaşlıq etməyin döyüşməkdən asan olduğunu başa düşəcəklər. Bugün baş verən hadisələr bəzi mühüm qərarlar qəbul etməyə kömək edəcək. Gələcək üçün planlar barədə qərar verməkdən çəkinməyin. Əvvəllər əhəmiyyət vermədiyiniz bir problemə fərqli münasibət bəsləməyə başlayacaqsınız. Xəyal qurmayın və velosipedi yenidən ixtira etməyin. Bugün hər şeyə real baxmaq, başqalarının səhvlərindən öyrənmək, başqalarının təcrübəsindən istifadə etmək bacarığı sizə çox faydalı olacaq. Sınanılmış üsullarla hərəkət etsəniz, çox səy göstərmədən uğur qazanacaqsınız. Gün maliyyə məsələlərini həll etmək, sənədləşmə işləri, dövlət qurumları ilə əlaqə saxlamaq üçün münasibdir. Səyahət edə bilərsiniz, maraqlı yerləri ziyarət etmək imkanınız olacaq. Yaxınlarınız sizinlə yoldaşlıq etmək istəyəcəklər. Birlikdə əla vaxt keçirəcəksiniz. Bugün diqqəti şəxsi işlərinizə yönəltmək kifayət qədər çətin olacaq. Sizi tez-tez yayındıracaq və boş şeylərə görə təngə gətirəcəklər. Bir çox əqrəblər çoxdandır əməkdaşlıq etdikləri insanlarla küsüşəcəklər. Çünki üst-üstə yığılan xırda fikir ayrılıqları kritik səviyyəyə çatacaq. Hələlik baş verənlər bir stəkanda fırtınadır. Amma təmkin nümayiş etdirməsəniz, əsl problemlər yarana bilər. Sevdiyiniz insan sizin bir çox şübhə və həyəcanlarınızı anlamır, sizi sakitləşdirməyə çalışır. Amma əbəs yerə. Özünüz vəziyyətdən baş çıxarmasanız, mənəvi tarazlığa bel bağlamağa dəyməz, romantik macəra da ola bilər. Yaxınlarınızla münasibətlərinizi gərməyin. Hər şey sizin əlinizdədir. Situasiyaya təsir edərək fikir ayrılığının münaqişəyə çevrilməsinə imkan verməyin. Ox atan. Qarşınızda duran vəzifələrin çoxluğu sizi yoracaq. Lakin nəticənin uğurlu olacağını nəzərə alıb passivləşməməlisiniz. Nahardan sonra pulla bağlı istənilən riskdən uzaq olun. Problemi şəxsi görüşdə daha məhsuldar şəkildə həll etmək olar. Şablon qaydada çalışmayın. Yaxın ətrafınızdakı insanların hərəkətlərinin motivasiyasını anlamağa çalışın. Fərdi təmaslarda xeyir var. Lazımsız əlaqələri kəsməyin, irəliləməyə mani olanlarla vidalaşmağın vaxtı çatıb. Bugün belə qərarları qəbul etmək və həyata keçirmək başqa günlərlə müqayisədə daha asandır. Çox şey edə biləcəksiniz. Gün sizin öhdəsindən gələ bilməyəcəyiniz iş gətirməyəcək. Qeyri-adi təkliflər ola bilər, onları əvvəllər haqqında çox yaxşı sözlər eşitdiyiniz insanlar verə bilər. İntuisiyanıza güvənin, o sizə razı olub olmamağınız barədə dəqiq məlumat verəcək. Günün emosional fonu qeyri-sabit olacaq. Əhvalınız tez-tez dəyişə bilər, başqa vaxt diqqət etmədiyiniz xırda şeylərə görə qanınız qarala bilər. Həddindən artıq işləməyin. Siz məşhur münasibətlərə üstünlük verirsiniz. Dostluqlarınızın möhkəmlənəcəyi, həm də dostluqlarınızın sevgiyə çevriləcəyi bir dövrdür. Saatlarla ünsiyyət qura biləcəyiniz və danışa biləcəyiniz əsl sevgiliyə ehtiyacınız olacaq. Vacib məsələlərin müzakirəsi üçün yaxşı gündür. Siz çoxlarını haqlı olduğunuza inandıra biləcəksiniz. Fikirlərinizlə adətən yeni hər işə şübhə ilə yanaşanları belə maraqlandıra bilərsiniz. Ən üfuzlu şəxslərin dəstəyi sayəsində bəzi cəsarətli planları həyata keçirəcəksiniz. Siz həm keçmiş işlərin, həm də tamamilə yeni işlərin öhdəsindən yüksək səviyyədə gələ bilirsiniz. Gün çoxlu sürprizlər gətirsə də, planlarınızdan əl çəkmir, ağlınızda olan hər şeyi həyata keçirməyə çalışırsınız. Və uğur qazanırsınız. Xoşbəxt təsadüflər gözlənilir, şəxsi münasibətlərdə yaxşılığa doğru dəyişikliklər baş verəcək, maliyyə çətinlikləri mümkündür. Xərclər gözlənildiyindən daha artıq ola bilər.
Planlaşdırılmamış bazarlıqlar, gözlənilməz xərclər tələb edən təkliflərlə razılaşmaq məsləhət deyil. Sağlamlaşdırıcı prosedurlardan keçməyə dəyər. Onlar effektlidir və nasazlıqlardan yayınmağa kömək edirlər. Yaxınlarınızla söhbətdə təmkinli davranın. Haqlı olduğunuzu həddən ziyadə emosional şəkildə sübuta yetirməyə çalışmayın. Məntiq və argumentlərə sığının. Səbirli olun, çünki qarşı tərəf dediklərinizlə asanlıqla razılaşmayacaq. Oğlaq. Olduqca əhəmiyyətli gündür. Hansısa böyük bir işinizi həyata keçirməkdə şans qazanacaqsınız. Bununla yanaşı perspektivli görüşləriniz də mümkündür. Tanrını başınız üstündə hiss edin, aktiv olun, qarşınıza qoyduğunuz məqsədə çatmaq üçün sivil vasitələrin hamısından istifadə edin. Yeni predmeti araşdırmaq, danışıqlar aparmaq, səfərə yollanmaq üçün pis gün deyil. Həyatda nə isə kökündən dəyişməyə tələsməyin. Bugün hər bir addımı diqqətlə nəzərdən keçirərək hərəkət etməyə dəyər. Riskli eksperimentlərdən çəkinmək, münasibətlərdə dürüst olmaq daha yaxşıdır. Gün şübhəli maceralarla məşğul olmaq üçün qətiyyən uyğun deyil. Sağlam düşüncədən istifadə edin və diqqətli olun. Daha sonra buna görə özünüzü tərifləyəcəksiniz. Ən yaxın insanlarla vacib məsələləri müzakirə etməyə dəyər. Hələ də yaxşı tanımadığınız insanlarla sirlərinizi bölüşməyin, planlarınızdan hər kəsə danışmayın. Kiçik problemlərdən narahat olmayın, başqalarına əsəbləşməyin. Belə olarsa, gün yaxşı keçə bilər, insanlara qarşı xoş münasibət, insanlara qarşı xoş niyyət sizə bir çox problemlərdən qaçmağa və dəyər verdiyiniz insanlarla yaxşı münasibətlər saxlamağa kömək edir. Diplomatik istedadlarınız işinizdə faydalı olacaq. Onların sayəsində həmkarlarınız və rəhbərliklə uzun mübahisələrə vaxt itirmək məcburiyyətində qalmayacaqsınız, gözlənilməz səfərlər və heyrətamiz görüşlər ola bilər, uzun müddət ünsiyyətdə olmadığınız insanlar sizə özünü xatırladaq. Sizə tamamilə qeyri-adi və eyni dərəcədə cazibədar təklif edilə bilər, yaxın ətrafınızdakı insanlara kömək edin. Doğrudur, onların bəziləri hisslərinizi və əməllərinizi layiqincə dəyərləndirməyəcəklər. Əvvəllər başladığınız işləri sakitcə başa çatdırmaq, son vaxtlar küsdüyünüz adamlarla münasibət qurmağa imkan verən əlverişli gündür. Ailədəki fikir ayrılıqlarına son qoymaq olar. Amma bunun üçün ona cavab qaytarılmasını sevməyən adamla üz-üzə gəlməli olacaqsınız. Anlaşdığınız insanların daha sonra həyatınızın başqa bir ölçüsünə keçə biləcəyi ehtimalından narahat olmayın. Heç olmasa bəzi şeyləri sınamalısan. Emosional tələblərinizin yüksək olduğu günlərdəsiniz, ailədəki mühiti yaxşılaşdırmaq üçün xırdalıqlara fikir verməyin. Bəzən kiçik hədiyə və ya gül dəstəsi romantik münasibətlərin təməlini qoya bilər, subaysınızsa yeni tanışlıq ola bilər. Dolça. Yalnız münasibətlər zəminində uğurlarınız olacaq. Fəaliyyət və ya şəxsi işlər üçünsə sərfəli vaxt deyil. İnsanlara qarşı unutqanlığınızı dəf edin. İstirahətə daha çox yer ayırın, sizi tənqid edən insanın dedikləri peşə fəaliyyətinizə müsbət təsir edəcək nüanslara çevrilə bilər. Problemlərin müzakirəsindən çəkinməyin. Səhvləri tərəfdaş və ya şəriklə birlikdə təfərrüatlı formada nəzərdən keçirin. Yaradıcılıq mexanizminizi və maqnit cazibə gücünüzü ən yaxşı şəkildə yaxın münasibətlərinizdə asanlıqla görə bilərsiniz. İşgüzar məqsədlərinizə ambisiya və həvəslə gedəcəksiniz. Vəziyyətlər sizə köhnə fürsətləri yenidən gətirir. Gün gərgin keçəcək. Çox güman ki, bir anda bir neçə işlə məşğul olmalısınız, təkcə özünüzün deyil, həm də başqalarının problemlərini həll etməlisiniz. Hamısını edə bilərsiniz, amma bunun üçün çox səy lazım olacaq. Asan qələbələrə ümid etməyin, israrlı olmağa hazır olun. İşgüzar münasibətlərdə yaxşılığa doğru dəyişikliklər mümkündür. Etibarlı və çox şeyə qadir olan yeni müttəfiqləriniz olacaq. Maliyyə qazancınız ola bilər kiçik olacaq, lakin yaxınlarınızı sevindirmək üçün bəzi planlaşdırılmamış alışlar etməyə imkan verəcək. Gün vacib məsələlər üçün əlverişlidir. İşdə uğurlar gözlənilir. Nəyə qadir olduğunuzu göstərə biləcəksiniz. Sizin istedad və bacarıqlarınız nüfuzlu insanları maraqlandıracaq. Gözlənilməz təkliflərə təəccüblənməyin. Bu təklifləri sizin yaxından tanıyan, sizin nəyə qadir olduğunuzu bilənlər edəcək. Məhz bugün verilən qərarlarla karyeranızın yeni mərhələsi başlayacaq, təkcə sizin üçün deyil.
Ətrafınızdakılar üçün də vacib olan bəzi fəaliyyətlərdə iştirak etmək üçün əlverişli gündür. Bugün başqaları üçün etdiyiniz hər şey sizə də fayda verəcək. Son zamanlar çətin olan münasibətlər yaxşılığa doğru nəzərə çarpacaq dərəcədə dəyişəcək. Yaxınlarınız əminlik və stabillik istəyirlər. Onlar sizdən yardım gözləyirlər. Seçim etməlisiniz. Ya prinsiplərinizə sadiq qalmalı, ya da ailə üzvlərinə güzəştə gedərək mövqeyinizdə dəyişikliklər etməlisiniz. Qəribə işdir, çaşqınlıq içərisindəsiniz və nə etmək lazım olduğunu bilmirsiniz. Bu vəziyyət sizin üçün diskomfort yaradır və çətin ki uzun sürə. Ehtiyatlı hərəkət etməyə çalışın, lüzumsuz risklərdən uzaq durun. Nə qədər çox ənənələrə əməl etsəniz, özünüzü bir o qədər az təhlükə altında qoyursunuz, yaxınlarınızla fikir ayrılıqları yaranacaq. Siz problemləri müzakirə etməyə yox, onları gizlətməyə çalışırsınız. Bu, çox konstruktiv olmasa da sizə sakitlik hissi bəxş edir. Balıqlar. Astroloji göstəricilər işlərinizin rəvan gedəcəyinə işarə edir. Hətta cəhd etdiyiniz təqdirdə maddi durumunuz da yaxşılaşa bilər. Olaylarla bağlı şəxsi fikriniz ətrafınızdakı insanlar üçün maraqlı deyil. Başqasının fikirləri ilə ya razılaşmalı, ya da münaqişə situasiyası yaratmaq bahasına olsa da mövqelərinizdən geri çəkilməməlisiniz. İş həyatınız və ortaqlıqlarınız paralel olaraq davam edir. Əgər işinizdə yüksəlmək istəyirsinizsə, düzgün insanlarla birlikdə olmağa diqqət edin. Sosial dairəniz maliyyə qazancınızı artırmağa kömək edəcək. Bəzi sürprizlərə hazır olun, şəraitə uyğunlaşmağa çalışmayın. Tənbəlliyə qalib gəlməyi bacaran və hərəkətə keçən adamlar böyük üstünlük əldə edəcəklər. Əksər hallarda onların kiminləsə mübarizə, rəqabət aparmasına ehtiyac qalmayacaq. Günün başlanğıcı olduqca yorucu ola bilər. Siz heç bir işə diqqət yetirə bilməyəcəksiniz, üstəlik, başqaları işlərinizə tez-tez müdaxilə edəcəklər. Bütün balıqlar xoşa gəlməz söhbətlərdən qaça bilməyəcəklər. Bürcün bəzi nümayəndələri əvvəllər yaxşı münasibət qurduqları insanlarla mübahisə edə bilərlər. Mühüm qərarlar qəbul etmək, ciddi planları həyata keçirməyə başlamaq üçün əlverişlidir. Yaxınlarınızla ünsiyyət qurmaq, hər kəsi maraqlandıran məsələləri onlarla müzakirə etmək üçün də vaxt olacaq. Fikir və planlarınızı bölüşmək üçün uğurlu gündür. Sizi planları dəyişməyə məcbur edəcək kiçik anlaşılmazlıqlar, təsadüflər ola bilər. Xırdalıqlara görə əsəbləşməyin. Ağıllı və nikbin qalın, o halda fərq yaratmaq üçün bir yol tapacaqsınız. Gün gərgin, hadisələrlə dolu və çox maraqlı olacaq. İşgüzar ünsiyyət, ortaqlarınız kimi görmək istədiyiniz insanlarla görüşlər üçün uyğundur. Gün asan və xoş hadisələrlə dolu keçəcək. Uzun müddətdir sizi maraqlandıran bir işlə məşğul ola bilərsiniz. Sizi məqsədinizdən heç nə yayındıra bilməz. İlk uğurlarınızı tezliklə əldə edəcəksiniz, yeni tanışlıqlar gözlənilir, dostlarınızdan və həmkarlarınızdan tamamilə fərqli insanlarla ünsiyyət qurmaq sizin üçün maraqlı olacaq. Bir çox balıqlar başqalarının təcrübələrindən öyrənirlər. Bu onlara bir çox səhvlərdən qaçmağa kömək edəcək ev işləri üçün əlverişli gündür. Yorulmadan onların öhdəsindən gələcəksiniz. Qohumlarınız sizi şad xəbərlərlə sevindirəcəklər, uğursuz situasiya əhvalınızı korlaya bilər. Öhdəsindən daha yaxşı gəldiyiniz işlə məşğul olun. Tələsməyin, yaxınlarınızla təmaslarda sadə və səmimi olun. Onların dediklərini anlamağa çalışın. Ailə üzvlərinin arqumentləri və niyyətləri sizin üçün ciddi əhəmiyyət kəsb etməlidir. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.